Açıq havada maskasını çıxararaq siqaret çəkən şəxslər də cərimə ediləcək. Axaras xəbər verir ki, bunu Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Efsan Zahidov deyib. Açıq havada maska taxmaq mütləq vacibdir. Bu Nazirlər Kabinetinin qərarında qeyd olunub. Günü-gündən xəstəxanalarda koronavirus xəstələrinin sayı artır. Hər kəs zəhmət çəkib maskadan istifadə eləsin. Artıq açıq havada maskasını çıxararaq siqaret çəkən şəxslər 100 manat məbləğində cərimələnir, deyə Ehsan Zahidov əlavə eləyib. Qeyd edək ki, qanunvericiliyə əsasən epidemiya əleyhinə rejim, sanitari gigiyena və karantin rejimləri dövründə fərdi qoruyucu vasitələrdən istifadə ilə bağlı müəyyən edilən tələblərin pozulmasına görə fiziki şəxslər 100 manat, vəzifəli şəxslər 200 manat, hüquqi şəxslər isə 400 manat məbləğində cərimə edilir. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.